Zelenski'nin Avropa turnesinden Moskva kifayet kadar narahatdır ve bugün son məlumatlara esasen BMT'nin Təhlükəsizlik Şurasının iclası çağırılıb məhz Rusiyanın tələbiyle ve Ukrayna'ya edilen yardımlar esas hərbi yardımlar müzakirə mövzusu olacaq. Və Ukrayna isə əksüzüm əməliyyatlarından başlayıb. Bütün bu yardımlar fonunda yaxın vaxtlarda yeni bir əməliyyatlar gözləntisi var mı? Əslində Ukrayna cəhbəsində baş verənlər, yəni indiyə qədər son daha doğrusu bir ay ərzində, bir aydan artıq müddətdir ki, əsas müzakirə mövzusu Ukrayna ordusunun əks hücum əməliyyatı ilə bağlıdır. Yəni bu əks hücum əməliyyatına həm qərb, Ukrayna dəstəklənən qərb ölkələri də hazırlaşırlar ciddi şəkildə. Və belə gözləntilər var ki, bu əks hücumla tamamilə Rusiya ordusunu əvvəlki ən azı 2014-cü il sərhədlərinə qədər geri ata bilərlər. Bunun üçün Ukraynaya müxtəlif, yəni yayılan informasiyalar bu yöndədir ki, Ukrayna ordusuna hər cür dəstək verilir, müxtəlif silahlar istər, hücum silahları istər, tanklar olsun. Yəni bütün proses əslində əks hücum əməliyyatı üzərindədir. Sadəcə burada bir, yəni Rusiyanı narahat edən məqam da budur. Burada belə bir proses var, yəni hərbi müstəvidə olan nəticələr siyasi masada ki proseslərə təsir edir. Çünki artıq bir ilə yaxındır, daha doğrusu son 6 ay müddətində daha çox bu aktuallaşıb, yəni Rusiya və Ukrayna cəhbəsində müəyyən bir ən azından atəşkəsin imzalanması, sülh danışıqlarının başlanması və digər məsələlər. Yəni buna qədər belə bir perspektiv görünür təbii ki, həmin danışıqlara qədər, yəni masada tərəflərin bir araya gətirilməsinə qədər, bir arada oturmasına qədər cəhbədə kimin hər iki tərəf maksimum dərəcədə üstünlük qazanmağa çalışır. Bu da təbii ki masada müzakirədə əlini gücləndirməyə hesablanır. Yəni Rusiya tərəfi artıq yəni faktiki olaraq Ukrayna cəhbəsində tam istədiyini əldə edə bilmir. Bu artıq hər kəsin qəbul etdiyi fikirdir. Amma Rusiya geri çəkilmək və hətta dayanmaq fikrində də deyil, görünür. Yəni bütün maksimum itkilərə rəğmən tam belə də mövqelərlə, iddialarına əl çəkmir. Burada indi artıq Ukrayna ordusunun ata biləcəyi, verə biləcəyi cavab maraqlıdır. Yəni Ukrayna ordusu, çünki ciddi bir əks hücum gözləntisi olduğunda Pentagondan sızan sənədlər var idi. Bu məsələ həmin bu məsələ Pentagondan sənədlərin sızması məsələsi bu məsələdə belə Ukrayna əks hücum əməliyyatını bir qədər gecikdirmiş hesab edir. Yəni bu vaxt informasiya da var. Yəni daha tez ola bilərdi deyə məlumatlar da var idi. Amma yaxın dövrdə, qarşıdakı dövrdə artıq hava şəraitinin də xüsusən düzəlməsindən sonra böyük bir əks hücum məsələsi addımı gözlənilir. Əslində Ukraynada Ukraynanın taleyi, ümumiyyətlə Ukrayna müharibəsinin taleyi o cəhbədə proseslərin inkişafında bu əməliyyatların nəticəsi müəyyən edəcək. Məhz Ukrayna tərəfi çalışır ki, həmin əməliyyata qədər, yəni böyük əməliyyata qədər bütün lazımlı çatışmazlıqlarını aradan qaldırsın, yəni silah baxımından və həm də qərb cəhbəsində Rusiyaya qarşı, yəni qərb düşərgəsində Rusiyaya qarşı mövqeyini tamamlasın, yəni orada fikir ayrılarını aradan qaldırsın. Təbii ki, Rusiyanın da buna qarşı hazırları var, planları var. Əslində Rusiyanın BMT-də məsələni qaldırması da bir növ buna hesablanır. Yəni bir növ diplomatik masada, diplomatik düşərgədə çalışır ki, Ukraynaya müəyyən təzyiqlər də əldə edilsin. Çünki Qərbdə də nə qədər arxa planda saxlanılsa da Qərb ölkələri arasında da Ukrayna müharibəsi ilə bağlı fikir ayrıları var. Yəni bu da qəbul edilməlidir.